Hazırda Azərbaycanda koronavirus şübhəsi ilə 186 nəfər həkim nəzarətindədir. Amma hələ ki, ölkəmizdə bu virusa yoluxma halı qeydə alınmayıb. Adəti dövlət qurumları ölkəmizdən keçməklə Gürcüstana gedən və koronavirus aşkarlanan şəxslə bağlı məlumat veriblər. Həmin şəxsin ölkəmizdə təmasda olduğu bütün şəxslər tibbi nəzarət altına alınıb. Azərbaycanda koronavirusun yayılmaması üçün profilaktik tədbirlər bütün sahələrdə həyata keçirilir. Sərhəd buraxılış məntəqələrində bu xəstəliyin ölkəmizə gəlməməsi üçün gücləndirilmiş iş rejimi elan edilib, tez-tez dezinfeksiya işləri həyata keçirilir. Buna rəğmən ötən gün İrandan gələrək Azərbaycandan keçməklə Gürcüstana gedən şəxsdə bu virusun aşkarlanması aidiyyatı dövlət qurumlarını hərəkətə keçirib. Belə ki, Səhiyyə Nazirliyi və İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi müvafiq dövlət qurumları ilə birlikdə dərhal araşdırma aparıb və 50 yaşlı həmin şəxsin gömrük nəzarətindən keçməsi araşdırılıb və müəyyən edilib ki, gömrük keçid məntəqəsindəki yoxlama anında onun hərarəti norma daxilində olub, səhhətində şübhə doğuran hər hansı hal qeydə alınmayıb. Nazirlikdən verilən məlumata görə Astaradan Gürcüstan sərhədinə qədər olan 10-12 saat ərzində xəstəliyin əlamətləri üzə çıxıb. Belə ki, virusun inkubasiya dövrü 14 günə qədərdir və həmin müddətdə xəstəliyin simptomları gizli qala bilər. Həmin şəxsin ölkədə təmasda olduğu bütün şəxslər, o cümlədən gömrüyü sərhəd tibbi işçiləri müəyyənləşdirilib və onlar tibbi nəzarətdədir. Eyni zamanda Səhiyyə Nazirliyindən verilən məlumata görə, hazırda Azərbaycanda 186 nəfər koronavirus şübhəsi ilə həkim nəzarətinə götürülüb. Hazırda bir saylı kliniki tibbi mərkəzin yolxucu xəstəliklər şöbəsində 7 nəfər, xüsusi ayrılmış tibb müəssisəsində isə 2 nəfər var. Eyni zamanda Astara rayon mərkəzi xəstəxanasında 86 və Cəlilabad rayon mərkəzi xəstəxanasında 91 nəfər həkim müşahidəsinə alınıb. Səhiyyə Nazirliyi və İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi vətəndaşları süni ajotaj yaratmaq məqsədi ilə sosial şəbəkələr vasitəsilə yayılan yalan məlumatlara inanmamağa çağırıb və vəziyyətin tam nəzarət altında olduğunu bildirib.